Muhammed Peygamber sallallahu aleyhi ve sellemin hayatına baktığımızda görürük ki, onun huzuruna yad insanlar gelirdiler ve bir çox şey hakkında onunla söhbət edirdiler. Ve biz heç bir zaman görmürük ki, Peygamber sallallahu aleyhi ve sellem onların sözünü kessin ve danışmağa başlasın. Halbuki, dində heç kim Allah'ın Peygamberinden daha bilişli değil. Belki de o, onlara her şeyi danışa bilirdi. Ancak bu insanlar gelirdiler, anlamadığı meseleleri bildirirdiler ve daha sonra cevablarını alıp gedirdiler. Buradan öğrendiğimiz şey çok önemlidir. Peygamberimiz sallallahu aleyhi ve sellem çok yaxşı dinleyici idi. Onun keyfiyetlerinden biri de yaxşı dinleyici olmasıydı. Ancak bizler tam əksinə davranırıq. Biz İslam hakkında heyecanlananda heç kime kulağ asmaq istemirik. İstəyirik ki hamı bize kulağ assın. Qətiyyən heç kime kulağ asmaq istemirik. Kimsə gəlir deyir ki, mənim bir problemim var. Biz də həmin dəqiqə başlayırıq ki, gəl otur görüm. Qoy əvvəlcə sənə bir nəsihət verim. Qoy sənə bir hədis danışım. Sonra deyərsən məsələ nədir? Çünki mən öz səsimi çox xoşlayıram. Və bu ciddi bir problemdir. Çünki bu insanları dindən uzaqlaşdırır. Bəzilərinizin ailəsində İslam üzündən problemləri var. Çünki bəzi ailə üzvləriniz sizin istədiyiniz kimi dindar deyillər ya da heç dindar deyillər. İslamı tamamilə atıblar. Hər dəfə onları görəndə başlayırsan sitat gətirməyə, Allah bunu deyəcək, bilirsən Peyğəmbər nə deyib, bilirsən ki etdiyin yanlışdır və s. və s. və s. Bu, onları sadəcə uzaqlaşdırır. Düşünürlər ki, əgər gözünə görünsəm, anam yenə başlayacaq xütbə deməyə, lazım deyil əşi, evdə nə var, gedin pizza yeməyə. Və beləcə sən onları dindən uzaqlaşdırırsan. Bəzən etməli olduğun tək şey sadəcə ana olmaqdır, bəzən bir qardaş, bir bacı olmaqdır. Başqa heç nə. Əvvəlcə sıx bir bağ qurmaq lazımdır. Əvvəlcə onlar sizi səbirli görməlidirlər. Çox zaman insanlar sizi cahilliklə sınayacaqlar. Sizi məyus gördükdən sonra özlərini haqq qazandıracaqlar ki, sənin ətrafında olmaq istəmirəm, sən daim negativ olursan. Sən bu oyunu oynamalı və daha yaxşı biri olmağı bilməlisən və onların qabağında olmalısan. Bu sənin etməli olduğun şeydir. Məhz bu, və innəkə lə'alə xuluqun azimdir. Həqiqətən sən böyük bir əxlaq üzərindəsən. Bu, bir müsəlmanda ola biləcək ən gözəl keyfiyyətdir. Bir hoca, bir müəllim olmaqdan ötürü ağzımızı açmağa belə ehtiyac yoxdur. Biz elə susmağımızla, dinləməyimizlə insanlara dəvət vermiş oluruq. Bizim heç nəyi təbliğ etməyə ehtiyacımız yoxdur. Bizim özümüzü aparmağımız elə təbliğdir. Sonra insanlar bunu sizdə görüb və deyəcəklər, səni belə edən nədir? Mən sənin kimi insanla heç qarşılaşmamışam. Niyə bu cür düşünürsən? Bir sözlə, sən heç nədən danışmadan özünü əxlaqlı aparacaqsan və nəticəni görəcəksən. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.